o seyirinin kalmışı olmalı olur. Her çocuklu imam zamanını olsun kalmış. Gece vaktinin imam zamanı sesle. Sesle imamda. Diyor, ey azizi alem. Ey azizi Mr. Butu. Ey azizi Fatıma. Çetinliğe düşmüşem. Çetinliğe düşmüşem. Ha oğlum, bu nefsim beni sergendan edeyim, heyran edeyim, nefsim. Əlim qoysin əmə alab, əlim çək başımə alab, başı mənişədə, əlim başımə səni söyləm, nə məsəl? İmamızam, təsəbbəl əlim, amma mənə bir sədəqə verdim, ıhtacam. Fəqirəm, şeyim yoxdur, doldur olsun.